Şəhidlərin ziyarətində monopoliya alıblar artıq. Şəhidlər xiyabanını da buraxmırdılar, indi Xocalı şəhidlərini də ziyarət eləməyə imkan vermirlər. Əslində, Xocalı faciəsi milləti birləşdirən bir gün olmalıdır. Bugün bütün qəzəb, nifrət milli düşmənə qarşı yönəlməlidir. Amma hər dəfə bir hoqqa çıxardırlar, adamları incidirlər, yolları bağlayırlar. Elə vəziyyət yaradıblar ki, biz məcbur olmuşuq bugün bura ancaq partiya rəhbərliyi xəttinə gələk, sınav üzvləri çağırmaya bura, çünki adamları hədədirlər, mitinqa bağlıqlarına həbs eləmək istəyirlər, burada da gəlmişik, yarım saatdə giriş yolu tapa bilmək. İmkan vermirlər, abidənin önünü bağlayıblar, monopoliya yaradırlar. Bu milli məsələdir, milli davadır. Bizim dərdimiz Xocalı faciəsidir, xalqımıza qarşı soyqırımdır. Bizim qəzəbimiz düşmənə yönəlib. Niyə görə bunu eləyirlər? Niyə başa düşmürlər ki, bunun hamısı anti-milli hərəkətlərdir? Allah Xocalı qatillərinə lənət eləsin. Onları cəzalandırmaq bu millətin şərəf işidir. Onları cəzalandırmaq üçün də, Azərbaycanda ədaləti bərqərar eləmək üçün də Allah millətimizə güc-qüvvət versin, cəsarət versin. Əvvəlcə Azərbaycanın özündə ədaləti bərqərar eləyəcək, sonra Xocalı üçün də, Qarabağ üçün də, Şuşa üçün də, Laçın üçün də, bütün düşmən tapdağı altında olan torpaqlarımız üçün də ədaləti gətirəcəyik. Belə vəziyyət uzun davam eləyə bilməz. Allah şəhidlərimizə rəhmət eləsin. Əli bəy, 2 il öncə siz gələndə buraya əkili qoyurdunuz abidənin önündə, çıxış edirdiniz. İndi nə baş verir, nə deyirlər siz? İlham Əliyev monopoliya götürür. Deməli, iqtisadiyyat monopoliyada, parlament monopoliyada, mətbuat monopoliyada, siyasət monopoliyada indi artıq xalqın müqəddəsləri də intisara alınır. Ancaq, deməli, bunlar gəlib bu ziyarət edə bilərlər. Qarabağda savaş olanda haradaydınız? Haradaydınız Qarabağda savaş olanda? İndi gəliblər, Xocalı ziyarətgahını insara alıblar, xalqın üzünə bağlayıblar. Elə vəziyyət yaradırlar ki, ildən ilə ziyarətçilərin sayı azalsın. Nə məqsədlə? Axı bu millətin övladı niyə görə istəməlidir ki, Xocalı ziyarətinə gələnlər ildən ilə azalsın? Bu millətin övladları niyə Xocalını ziyarətə gələn adamları incitməlidirlər? Nə qədə yolları bağlayıblar? İnsanlar bilmirlər hardan gəlsinlər. Biz özümüz neçə yol dəyişəsi olduq? Bura girişi hardan tapaq? Necə gəlib çıxaq? Niyə görə bunu edirlər? Niyə bunların arasında bir ağıllı adam yoxdur mu ki, başa salsın ki, xalqı hiddətləndirirsiniz, xalqın emosiyaları ilə oynayırsınız, xalqın milli hisslərinə toxunursunuz? Niyə görə bax bu saat bizim erməni işğalçılarına yönəlməli olan qəzəbimizi niyə çəkirsiniz öz üzərinizə? Axı imkan verin biz o Xocalı qətliamını törədənlərə, o qatillərə, o cinayətkarlara, o bəşəri cinayəti törədənlərə öz nifrətimizi ifadə eləyək. Gələk millətcə yığışaq burada o qatillərə nifrətimizi ifadə eləyək. Niyə mani olursunuz? Niyə bundan kimsə narahat olur? Mən elə bilirəm ki, Azərbaycan cəmiyyəti buna öz təpkisini hər tərəfli bildirməlidir və hökumət də nəhayət anlamalıdır ki, bu səhv hərəkətdir. Bu şəkildə xalqın rəğbətini qazanmaq olmaz. Əksinə, xalqın nifrətini qazanmaq olar. Mən çox təəssüf eləyirəm ki, Xocalı faciəsi günü bizi hər dəfə məcbur edirlər ki, bu mövzuda danışmağa. Bizim əsl hədəfimiz təbii ki, erməni işğalçılarıdır. Bizim nifrətimiz onlara yönəlib. Biz onların hamısını bir gün ədalət mühakiməsi qarşısına gətirəcəyik. Harada olurlar olsunlar, hansı mövqedə olurlar olsunlar, Xocalının qisası alınacaq. Xocalının qisasının ən yaxşı alma imkanı Xocalının özündə, Xan kəndində, Azərbaycanın bütün işğal altında olan torpaqlarında Azərbaycan bayrağını ucaltmaq olacaq. Onu da Allah qoysa eləyəcəyik. Amma bu günləri bizim əl qolumuzu bağlayırlar. Millətcə imkan vermirlər bu işi görməyə. Sağ olun. Əli bəy, bir də partiya rəhbərliyi elan elədilmişdi ki, yəni bu ziyarət nisbətən yəni rəhbərliyin iştirakı olacaq. Ancaq səbəb nə idi? Ancaq rəhbərlik təmsil olunur bu ziyarətdə. Bir neçə nəfər veteran da qoşulub. Ona görə ki, partiyanın əsas fəallarının hamısı 2 mart mitinqi ərəfəsi izlənilir. Onları burada kütləvi şəkildə həbs eləmək istəyirlər. Xeylisi artıq həbs olunub. Bilirsiniz ki, təşkilat şöbəsinin müdürü Saqif Qurbanov başda olmaqla
bizim xeyli təşkilatçımız 10 nəfərə qədər artıq həbs olunub. İndi biz istəmədik ki, axtardıqları bütün başqa fəalları da bu gün burada tapsınlar, onları da mitinq qabağı həbs eləsinlər. Çünki taktikaları budur ki, maksimum çox təşkilatçını həbs eləyəndən sonra mitinqin zəif olacağına zəmin yaradıb, ondan sonra razılıq versinlər mitinqin keçirilməsinə. Biz də təşkilatçıların hamılıqla həbs olunmaması üçün bu gün partiya üzvlərinə çağırış elədik ki, partiya rəhbərliyi, Milli Şuranın rəhbərliyi, veteranlar gələcək bugünkü ziyarətə kütləvi şəkildə çağırmamışıq adamlar. Ona görə də bugünkü ziyarətdə biz kütləvi iştirak etmirik.